Bakının Suraxanı rayon polis idarəsinə 6 ay öncə rəis müavini təyin edilən polkovnik Famil Vəliyev bu vəzifəsindən çıxarılıb. Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmri ilə idarənin əməliyyat işləri üzrə rəis müavini Vəliyev Famil Adiloğlu vəzifəsindən çıxarılaraq Nizami rayon polis idarəsində eyni statusda xidmətə göndərilib. Famil Vəliyev daha əvvəl Xəzər rayon polis idarəsində müavin olub. 2020-ci ilin sentyabr ayında Suraxanıya təyin edilib. Dekabr ayında idarəyə rəis təyin edilən Süleyman Nemətovun istəyi ilə rayon polis idarəsində keçirilən kompleks yoxlamadan sonra 30-a yaxın məsul şəxs pozuntulara görə işdən çıxarılmışdı.